Bəzən biz deyirik, məşğul edim deyə telefonu götürə bilməmişəm. Halbuki bu səsi bir daha eşitməyə həvəsimizin olmadığını etiraf etməkdən utanırıq. Biz deyirik, daha səndən heç bir şey istəmirəm. Lakin eyni halda bilirik ki, biz istədiyimizi həmin adamdan ala bilmədiyimiz üçün bunu deyirik. Biz deyirik, daha mənim bu həyatda yaşamağa heç bir səbəbim yoxdur. Lakin eyni halda istəyirik ki, kimsə bizi bu fikrimizdən döndərsin. Biz deyirik, nə yaxşı ki varsan, amma eyni halda səni sevirəm deməyə utanırıq. Biz deyirik, mən heç kəsə lazım deyiləm. Biz bu sözü hansısa müəyyən bir şəxsə lazım olmadıqda deyirik. Biz deyirik, əşi öhdəsindən gələrəm. Bunu kimdənsə kömək istəməyə utandıqda deyirik. Biz deyirik, sən yaxşı dostsan, bunu, lakin sən mənim üçün bundan daha artıq ola bilməzsən ifadəsinin əvəzində söyləyirik. Biz deyirik, sənə güvənirəm, bunu oyuncaq olacağımızdan qorxduğumuz zaman deyirik. Biz çox söz deyirik, lakin dildə son 3 deyilməmiş söz qaldıqda dodaqlarımızı sıxır, yerə baxır və suruq. Çox vaxt bizə ətraf mühitin fikri əhəmiyyətli olmasa da, daim buna bənzər bir sual veririk. Səncə necəyəm? Biz təkliyi sevirik. Lakin eyni anda əlimizdəki telefonu bərk tutub saxlayırıq.